nə veteranlığım verilib, nə də ki Füzuli Xocabənd döyüşlərində gedən medallarım verilib. Heç bir verilməyib mənə. 2 ildir gəlmişəm, kimsə gəlib çağırmır ki, və yaxud ki, döyüşdə necə oldu, veteranlığım verildi. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Ramil Quliyev bildirir ki, o 44 günlük vətən savaşında Füzuli və Xocavənd uğrunda döyüşlərdə iştirak edib və bugünə qədər nə veteranlığını, nə də ki döyüşdüyü ərazilərin medallarını ala bilmir. O kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Buyurun. Mən Quliyev Ramil Salmanoğlu Şirvan şəhərində yaşayıram. 44 gün ərzində gedən müharibədə Füzuli Xocavənd döyüşlərində iştirak etmişəm. 2 ildir az gəldiyim, məni müharibədən bitirmişəm gəlinib. Nə veteranlığım verilib, nə də ki Füzuli Xocavənd döyüşlərində gedən medallarım verilib. Heç biri verilməyib mənə. Hansı medal almışsınız hazırda? Hazırda Laçın medalını almışam mən. Laçında Karol xidmətimi qaldığıma görə Laçın medalı verilir mənə. Füzuli Xocavənd verilməyir mənə. 2 ildir gəlmişəm. Kimsə gəlib çağırmır ki, və yaxud ki, döyüşdə necə oldu, veteranlığım verildi, medallarım verildi. Yəni cənab prezident veteranlara, qazilərə, şəhid ailələrinə hər zaman diqqət və qayğı göstərir və mən bu qayğıdan kənarda qalmışam. İndi bilirəm cəbhədə vəziyyət gərgindir. Şəhidlərimiz var. Allah rəhmət eləsin. Qazilərimizə Allah şəfa versin. Sabah bir gün yenə döyüş başlayır. Yenə döyüşdə yenə mən vətənin keşiyində durmağa yenə hazıram. Sabah bir günlərim çağıracaqlar. Sağsızla yenə gedəcəm, amma zəhmət olmasa, yəni xahiş edirəm artıq dərəcədəki Zakir Əsimovdan ki, bu veteranlığımı, medallarımı Füzuli Xocavənd döyüşlərində gedən, uğrunda gedən döyüşlərdə bunları bu haqda bir tədbir görsün. İnsan özü çirginir ki, verilmir. Mən vətən keşində durmağa yenə də hazıram, yəni yenə duracam da. 2 ildir gəldiyim, xahiş edirəm, bu haqda bir tədbir görün. Bir nəfər maraqlanmayıb ki, necə oldu, nə tər oldu.